Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti, akademik Ramiz Mehdiyevin nəvəsinin toyu gündəmin əsas müzakirə mövzularından biridir. Koronavirus pandemiyası ilə əlaqədar Azərbaycanda xüsusi karantin rejimi tətbiq edilib. Kütləvi tədbirlər, o cümlədən toylar qadağan olunub. Buna cəhd edənlər isə cəzalandırılıb. Bu baxımdan Ramiz Mehdiyevin nəvəsinə toy etməsi ictimai müzakirələrə səbəb olub və akademik eyni zamanda toya qatılanlar tənqid atəşinə tutulub. Həmin toyda Yeni Azərbaycan Partiyasının icra katibinin müavini deputat Siyavuş Novruzov və həyat yoldaşı ambusman Səbinə Əliyeva da iştirak edib. Halbuki Siyavuş Novruzov xüsusi karantin rejiminin qaydalarının pozulması ilə bağlı cəzaların sərtləşdirilməsini tələb edirdi. Bütün adamlarla tərk edə bilirsiniz. Xalqımız böyük qiymətləndirir. Millətimiz böyük qiymətləndirir. Bax, uğurların həyata keçirməsinə o taktik adımlara siz rəhbərlik edirsiniz. Jurnalistlərin suallarını cavablandıran Novruzov məclisin açıq havada və karantin rejiminə əməl olunaraq keçirildiyini bildirib. Buna cavab olaraq, jurnalist toy məclisinin qapalı məkanda keçirildiyini dedikdə isə deputat iştirak etmişəm, düz eləmişəm. Toy məclisi karantin qaydalarına əməl olunaraq keçirilib, cavabını verib.